yaşlılarla bugün siz salamlaşasınız. Buyurun, televizor sizdə. Mən də öz növbəmdə salamlayıram sizin ekran başında yerləşən tamaşaçıları. Yerə də kənara virus verişindən sizləri xoş gördük, hamınızı salamlayırıq. Bugünkü, bəli, bugün yenə bizim qonaqlarımız var, mən tək deyiləm. Telefonlar zəhmət olmasa, biz Vuçniyədə, bu Allah haqqı bu... Əsəbləşdim, bak durduğum yerim. Biraz onsuz da vəziyyət sakit. Salamlayırıq hamı qızı və qonaqlarımızı təqdim eləmək istəyirəm. Birinci Əlxan müəllimlə başlayaq. Əlxan müəllim bugün bizim qonağımızdır, məşhur video blogger. Əlxan Rəcəbov oralı istəyirik. Bəli, digər qonağımız isə Ulvira xanımdır. Ulvira xanım. Salam, salam sizi YouTube'da. Ya bir dəqiqə, niyə gündüz mən onu başa düşürüm? Bir dəqiqə, mənim adım çəkiləndə heç kimə çalmadı, nə olur? Bəli. Bu ayrı səsindir. Salam, sizi YouTube'dan salamlayırıq. Biz bəli, bugün yenə koronavirus, kənaravirus, nə idi? Nə qoymuşsan adını? Kənaravirus, belə şey də bilmirək, adın, adam yox, bilmirək. Yox, sən adını nə qoymuşsan? Kənaravirus. Siz Ulvira xanım, zəhmət olmasın, subordinasiya qaydalarını çəkəyək. Taş gəldisə. Demək, axşam yığışmışıq və təbii ki, hər artıq neçənci günümüzdür. Əlixan, Fıdı və təbii ki, başqaları sizi mənsiz əyləndirirdilər. Bugün də mənə çağırıblar ki, mən də burada əyləncəyə qoşulun. Sadəcə olaraq qonaq kimi çağırmışsınız. Supersiz, çox pozitivsiz. Məni qonaq kimi bəri çağırıblar. Sadəcə qonaq kimi. Və indi əslində mən istəyirlər burada təkləsinlər, özləri blogger daxı, belə kurtoy-murutoy uşaqlardırlar da, istəyirlər sözlə də atsınlar. Mən də burada çalışıram ki, mənə söz dəyməsin də, belə-belə gizlənəcəm oradan burada. Dəyməsin, dəyməsin. İki nəfərin ortasındasan, arzu da tuta bilərsən, yer gəlmişkən. Adınız eynidir sizin. Talihimiz eynidir. İki blogersiniz. Ali xanım, yerə güldürürsünüz. Allah haqqı fadiyə deməyin. Bu ilə haqqı sizin gününüz necə keçirir? Əxşam sizi burada görürəm, yarı yuxulu belə, Ali xan gəl gözünə ola ola. Ulvira xan, necə bizim verişi bəyənirsiniz? Və Fıdı təbii ki, batmış səsi ilə gəlir, elə bu ki, koronavirus əlamətləri artıq görürük səndə. Gün ərzində nə eləyirsiniz? Gün ərzində jim lyoja eləyirik, turnik, brus, yəni çoxlu-çoxlu faydalı fiziki hərəkətlər görürük. Olar, mən eləmirəm. Sənə elə baxın, belə görürsən, necə eləyirsən? Mən yatıram, dururam, film izləyirəm, serial izləyirəm. Və vaxtımı səmərəli keçirdirəm bu cür. Səmərəli keçirirsən? Bəli. Mən vaxtımı səmərəli keçirməyim ondan ibarət ki, ayağımı arada bir belə qoyuram. Sonra belə... Möhtəşəksiz. Bəli. Sonra belə... Bəli. Bu da səmərəli. Yəni bu 24 saatınızı alır gün ərzində. Yəni 1, 2, 3, 24 saatınızı alır. Alır, alır. Möhtəşəm. Fada, zəhmət olmasa rica edirəm, keçək xəbərlərə aslında. Xəbərlər var mı bugün, nə düşünürsünüz? Fada, vaşıq mənim bugün. Buyurun, bəli, sizsiz. Siz deyildiniz, Əlif Hanım. Sən orada oturmuşsan, sən niyə oxumursan? Sən niyə oxumursan? Sən yoxsuz. Burada sən niyə oxumursan? Disleksiyasın sən. Disleksiya yox, məndə heç bir problem yoxdur və mən oxusam... Xaç edin, kənar söhbətlər olmaz, nə deyil, disleksiya. Əlif Hanım, sən gözləri belə sizdir, mən sənə baxa bilmirəm. Mənə heç kim baxa bilmir. Gözünüz qalaşır. Oldu, əziz tamaşaçılar, mən sağollaşıb sizlə. Bu iki qonaqlarımız Ulvira qalaq. Bu iki qonaqlarımız. Ulvira, mən istəyərdim birinci xəbərsiz başlayasın, sonra mən oxuyum. Okey. Xəbər başlayaq. Bəli. Demək bu... Neçə ildə oxumursan xəbər Ulvira? Hə, doğrudan... Ay, 2 il. 2 il, necə pis oldu, zəni 2 il. Amma xəbər də narkotika kimi bir şeydir, adam istəyər ki, təslim olsun. Dəsmallarınızı verin, əllərim islandı. Dəsmal yoxdur bizdə, salfetka olur orada. Onu da sonra gətirəm də verilişdən sonra. Ağla bil, düzələcək, hamısı yaxşı olacaq. Baş sponsorumuz söz verib ki, veriliş vaxtı istifadə edin. Subqayt abaddaşları. Yeri gəlmişkən, bir azdan sizə yaxşı bir xəbər deyəcəm. Ərixanın yaxşı bir təşəbbüsü var. İndi burada nəsə... Hər şey zarafata salır, amma yaxşı təşəbbüsü var, onu işıqlandıracam, onu səsləndirəcəm və bəlkə də kimsə qoşula bilər buna. Amma hələlik... Çox-çox görmədiyiniz... Deyil, deyil, əllərvi belə yelləmə orada, Tacirə. Nə? Əllərvi yelləmə günün, düz demirsən. Belə efir yoxdur, qıramla danışırlar, nəsə eləyir. Tacirə deyirsən, pul paylayırsan. Mən pul paylamıram, Allah eləməsin. Nə bilim, valla belə-belə eləyir. Bu hərəkəti mən hələlik unutmamışamsa pul deməkdir, yox. Gəl xəbərlərə başlayaq, Ulvira xanım, məncə uzadırıq. Yaxşı, birinci xəbərdən danışaq, ondan danışaq ki, Hindistanda üzr istəməyin, üzr istəyirlər insanlar. Çox gözəl xəbər idi. Hindistanda üzr istəməyin, üzr istəyirlər. Niyə? Bəli, bir az açıqlayaq bu xəbəri. Bilsən, niyə üzr istəyirlər? Demək, kim ki, məsəl üçün sənin kimi icazə almamış evdən çıxırsa, onu polis tutanda... Xeyr, 250 dəfə deyirlər ki, deyin, üzr istəyirəm. Mən karantin şərtlərinə cavab verməyənə hərəkət etmişəm. Üzr istəyirəm, üzr istəyirəm, üzr istəyirəm. 250 dəfə. 250 dəfə. Ya ondan sonra deyirəm, bir dəfə vursunlar, çıxmışım. 250 dəfə. Ayaqsa, məncə 250 gün içəridə otur.
Sən 250 dəfə üzr istəyirsən ki, xəstəlik tutarsan da, başa düşdün, o çöldə qalır. Bəyər dediyi xəstəlik olaraq, dislikçiyədir, nədir? Hə, o kənar söhbətdə. Dislikçiyə yaşa hər adamda. Hə? Hə? Nə hə? Faringit. Sən nə deyirsən hə? Hə, olub, olub, yaxşı. Faringit nədir? Faringit başqa şeydir, mən faringit Allah gələ bir başqa dünyanın adamlardır. Allah qısı üç nəcatla danışırıq elədir. Bu da xəbər oxuyur, xahiş edirəm, oxuyur. Bizi Fediya Bey'in görən. Yox, mən təsəvvür edirəm ki, Əlixanı tutublar və o 250 dəfə üzr istəyir. Mən heç kimin qabağında bir dəfə də olsun üzr istəyirəm. Saqqalını eşə-eşə, bığını eşə-eşə. Eşə-eşə. Üzr istəyirəm. Olar ki, mən heç nə eşməyim. Bax, bəlkə başqa şey eşəsən, nə bilim? Mən başqa şeylərlə aram yox. Ağlı fikirlər deyil. Ağlı fikirlər. İstərdim ki, Ulvira xanım ikinci xəbərimizi oxuyasın. Redaktorumuz ki, Ulvira xanım kim çağırıb bu gün kefirə? Nə bilim oğlum? Necə bilmirik? Qrupalı razılıqdır. Qrup razılığı ilə gəlmişəm. Buyurun, Ulvira xanım. Gələn soruşun da. Əli Heydər yaxşı xəbərlər hazırlayıb. Və indi proqramın əvvəlində mən əslində bunu demək istəyirəm ki, bir xanım demək müraciət edib, adını çəkirəm, Mətanət İskəndərli tanıyırsan? Bəli. Sən can. Niyə tanımamalıyam? Nair, inanam. O da Azərbaycanda. Sən tanıyırsan? Bəli, nə xoş təsadüf. Yox, Mələk xanım Əyyubovanı tanımadığına görə mən fikirləşdim, yəqin Mətanət İskəndərliyini də tanımazsın. Sən mənim üstümə, oca Ulvirə. Mən o mən deyiləm, axtarma məni, bəli. Sən elə deyirdi. Mən o mən deyiləm, axtarma, belə idi, o dramatik idi. Orasını şey etsək, oxuyamadın, sən axtar. Mən oxusam, onda gerə hamı çıxa gedə bilər. Axtarma məni! Demək, Mətanət İskəndərli deyir ki... Sağ olun, Əlxan bəy, çox sağ olun, həqiqətən. Siz bizim verişdəsiniz, xahiş edirəm. Ulvira xanım, bir dəqiqə. O nə vaxt deyanar, deyanar. Ona artıq söz heç kim deyənməz. İndi mən özümü Hindistandakı kimi hiss eləyim. Yox, üzr istəməyim. Karantini pozan insanı kimi söyləyim. Yox, yox, yox. Buyurun, nəsə deyirdiniz. Demək, Mətanət İskəndərli deyir ki, hamıya deyir, çox insan deyir mənə müraciət edir. Mən deyir, 50 nəfərə kömək eləyə bilərəm, amma ondan artığına mənim gücüm çatmır. Və öz telefon nömrəsini efirdə səsləndirib, risk eləyə bilərsən elə bir şey öz nömrəvi deməyə? Mən öz nömrəmi birincisi heç kimə demirəm. İkincisi, mən... Əgər kiməsə də kömək eləyirəmsə də, mən buna heç kimə demirəm ki, mən kömək eləyirəm. Məncə onu demək lazımdır. Mən ümumiyyətlə, çox dərin fikrimdir ki, kimsə kömək eləyirsə, onu hökmən göstərmək lazımdır. İstər Instagram, istər Facebook, istər YouTube vasitəsilə ki, media sifətləri əslində nümunə götürüləcək insanlar olurlar da, yəni onlara baxsınlar və... Amma çox adam qınıyır da, kömələyənləri qınıyırlar. Yox, baxır, ağını çıxardırsanız, həqiqini yazıq. Demək, Mətanət İskəndərli deyib ki, mənim telefonuma zəng vurun, telefon nömrəsində deyib, Mətanət İskəndərli özü bu nömrəni dediyinə görə mən onu səsləndirirəm. Demək, nömrəsi 050-213-2626 deyib ki, mənə zəng vurun. Və biz 50 ailədən çox kömələyəmir, axı, niyə nömrəsini deyirsiniz? Diyanda, Diyanda qardaş, bir Diyanda, nə yapad? Kontrun yoxdur. Yox, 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 mən balansını sıfıra yaxın. Nömrə yığılmır. Əli Heydər bir də 213-2626 dəli ilə. Allah kömək elədi. Çağırmır. Bir dəqiqə, çox üzr istəyirəm, çox üzr istəyirəm. Operator əgər gec deyəndə ki, bu nömrəyə zəng çatmır, ona düzdə yığmaq lazımdır. Yox, bu nə idi? Əgər tez deyirsən, deyək ki, mənə deyir zəng vurun, yığırsan sən. Yox, mən niyə yığmalıyam, sənə maraqlı, sən yığ. Mənə maraqlıdır, həm. Bəli, yığın, bir də yığın. Yığırıq, görək, bəlkə cavab verdi və biz dedik ki, kiməsə kömək lazımdır. Necə? Amma düşə bilmirəm, ha, əməllə. Nömrə, ya yığan çoxdur. Canlı yerdir, Mətanət xanım zəng elədi. Yığan çoxdur, çünki Mətanət xanım yanlış bir şey deməz də məncə, hə, Əli Heydər. O Əli Heydər nə bilsin, mən necə dedik, Əli Heydər? Efirdə deyib, yox, canlı efirdə deyib, amma telefonlarına zəng çatmır. Proqram ərzində yenə zəng vuracaq, Mətanət xanıma qoşulmağa çalışacaq. Sual var ki, söhbət nədən gedir? Söhbət nədən gedir? Biz Mətanət xanıma zəng vururuq İskəndərliyə və soruşmaq istəyirik ki, 50 dənə ailə varmı siyahıda, yoxsa yox? Artıq kömək olunub mu, yoxsa yox? Olunub mu, yoxsa yox? Yox, ondan artığına da nəsə istəyirsinizsə eləmək, biz də bir neçə nəfəri deyək, siz onlara kömək eləyin. Yəni, bunu demək istəyirdik, əgər telefona zəng çatsaydı.
Neyi içirsin? Zivra Hanım, biz zen vuracağız ona. Gəlin, vaxtımızı almadan keçək. Yox, mən daha zen yürmürəm. Mən onu xəbərə baxıram. Deyirəm ki, evdə ne içirsiniz, ne içirsiniz? Evdə ne yeri, ne içirik? Balam, verişləyəm, sonra danışarıq da yaxşı. Başa düşmür. Darışır, bunsuz çox qalanmır. Ona görə tez olar soram. Sağ ol, balam. Sən balam bu səslə bir çox adamla danışır. O özü bilər, yaxşı. Hə, yaxşı. Hər kəsin öz şəxsi yaxşı. Yəni, mən görsən ki, sən prinsipial... Hindistan. Hə, üzr istə. Demək deyirəm ki, nə yeyirsiniz, nə içirsiniz, nəyə görə soruşuram, çünki... Xəbərlərimiz budur, elə? Nə yeyirsiniz, nə içirsiniz? Qəşək kət qatığı gətiriblər. Bən niyə gətirmədin? Qatıqlayardıq da burada. Özüm qatıqlayıram, narahat olmayın. Ehtiyac yoxdur artıq qatığa. Məsələ nədir? Mən qriçka yiyirəm, düyü yiyirəm, makaron yiyirəm. Hamı nə yiyir, mən də ondan yiyirəm. Yəni, suşu, muşu yemirəm ki, deyim, hə. Doşdan yiyirəm, evdə nə pişir, ondan da yiyirəm. Suşunu sifariş edib gətirtmək var. Mən suşu iki dəfə yemişəm həyatımda. Mən nəyə görə deyirəm? Xoşa gəlmir. Mən balıq məhsullarını xoşlamıram. Bəyənirsin. Demək, Rusiyada Nadejda Babkina koronavirusdan oyanıb. Oyanıb? Bir həftə idi deyəsən, komadaydı o. İki tərəfli, əlmi xeyriyə uzadıram. İki tərəfli pneumoniya ilə gəlmişdi. Bəlli olub ki, pneumoniya deyil, koronavirusdur. Bir həftədir yatır və indi artıq özünə gəlib və nə istəsə yaxşıdır. Nə istəyir? Bir rus xanımı nə istəyə bilər? Borş, araq, nastoyka. Qızartma. Qızartma, kartoşka qızartması. Ay, yaşa. Kartoşka qızartması deyir, gətirir. Mən də oyansam, o istəyərəm. Kartoşka. Yəni, deyirəm, bir həftədir deyir, ölürəm burada da. Yəni, ölmüş vəziyyətdə idim. Çox yəqin ki, mən acam. Kartofa görə durdum, təzdən öləcəm. Duranç və kartof istəyir. Bizi neçə adam izləyir? Çox üzr istəyirəm, redaktorumuz deyir ki... Bir dəqə! Bir dəqə, nə qədər adam izləyir bizə? 147 nəfər. 147 nəfər inanmır ki, Ulvira xanım həmin o toy olsun. Valla, sizə toxunmaq olarmı belə? Yəni, burada, gördünüz, qaçdı, qıraqa qaçdı, yəni burada da Ulvira xanım izləndir. Elgiz bəylə verilişə aparan Ulvira xanım həmin... Hal-hazırda Elgiz bəy canlı yayındadır. Aha. Elgiz bəy bizə qoşulub. Üçün, mənim haqqımda yazırlar, siz xəbərləri müzakirə edin, mən biraz bura baxın. Aha, buyur, eşitirəm. Xəbər oxudun, ha? Yəni, Fuad niyə oxumalıdır? Sən gəlmirsən oxumağa, oxu da. Mən niyə oxumalıyam? Mən xəbər çəkdim. Birinci özün təşəbbüsü atdın ki, mən oxuyacaq. Mən demədim. Mən dedim ki, ortaya otur, biz sənə burada söz atacaq. Allah şahidi var, ətrafda. Gör, nə qədədir? Sənə də hamı şahiddir. Beş dənə yaxşı, Allah şahidi. Hə, demək... Hə, buyurun. Hə, aha. Yenə mən oxuyuram. Bəli, hamısını siz oxuyasınız. Okey. Məşq eləyəcəyim. Məşq eləyəcəyim. Koronavirus bitərdən sonra görə hələ nə isə eləyə bildik. Təmbəllikdən heç kimsə millətdir əlimdən. Yox, bütün gücümüz koronavirusla mübarizə və karantinə getməsə, əgər biz nəsə fikirləşərik də. Səyahətə gedərik. Sən məsəl üçün bu yaxınlarda Afrikadan gəlmişsən. Mən gəlmişəm, mən getməyi planlaşdırmam. Getmək istəmirsən bir də. Hələ ki, yox. Yəni, hara gedim? O kişinin geyimlərini zadın gedib görmüşdün orada sən. Freddie Mercury. Hə. Aha. Başqa yerə getməyəcəksən. Gedəcəm, o nə dəxil var? Hara gedirsən? Mən Nepala. Niyə? Nə dəxil var? Yox, Nepala niyə gedəcəksən? Yox, çox maraqlı mövzumuz var bir yönləri. Yox, Nepala... Hara gedirsən, Nepala niyə? Bəli. Nə sənə gəlir? Nepal. Söz, beş hərif. Nepal, hə. Namaz dedilmək üçün. Okey, sən hara gedəcəksən? Mən hələ Azərbaycanın bir çox gəziləsi yerləri var, oraları görməmişəm, sizləm gedəcəksən. Uşaqlarını axtarmaq planlaşdırıq gedməyə. Yox, gün orta istəyirik Şamaxıya bir dəyət çay çək qaydaq. Bizdə məşğuliyyət də adətən. Elə eləmədəsən. Yox, burada dayandığımız yerdə deyirik ki, nağaraq 5 saatlıqdır, gedə bir saat. 1 saat Şamaxıya çatmaq olar. Bəli. Elə indi də getmək olar. 2 saatlıq bağladı da hər yer. Super düşündünüz. Xəbərə keçə bilərik. Sən xəbərə biraz baxdınız. Demək, Şotlandiyadır adam. Bir kişi Edinburgda, paytaxtında. Paytaxtıda, hə, Edinburg paytaxtdır. Çox üzr istəyirəm. Sənlənəm. Mədfuadın paytaxtı çox üzr istəyirəm. Sən Ulvira xanıma müdaxilə eləmə. Ulvira xanım xəbəri oxuyur əslində. Prosta bizdən qaynaqlanıb. Bax, bax, bax! Mövzu. Padvodka verir. Profesionallıq budur. Bax, bax, bax! Budur, bax. Ortada belə toqquşur. Buyurun Ulvira xanım. Arada elə heydir. Mətənət xanıma zəng vurdu. Ürəyim qubar elədi. Siz Allah haqqı bu üçü verişi elə mətənətdən tutursunuz. Götürsələr aç ver mənə, yaxşı. Ver, mən danışım. Ən birinci, Kronkiyə qoyanda birinci söhüş-söhmə yandı adamı. Çalmadayım söhüş-söhmə. Başına qarsan, başına.
Demek adam neyinir? Məşq eləyir. Məşq eləyir, amma Edinburgh'da nəyin məşq eləyir də? Deyir ki, mən koronavirus karantini özünü təcrid bitəndən sonra deyir. Götürəcəm çimadamı və səyahətə gedəcəm. Səyahətə getmək üçün deyir, nə eləməliyəm? Mən indi bu deyir səyahətə çıxışı məşq eləməliyəm. Səyahətin özünü yox ha. Götürür və o qaçış lenti var ha. Onun üstündə aeroportda qaçışı, çimadanı dalınca sürüyə-sürüyə. Dünyada nə mənasız adamlar var bir şey deyirəm, ay Əlixan. Vəbşə onun vaxtı gedir, əslində. Zarafatsız e. Vaxtı keçir də. Vaxtı keçir ama. Həm idman eləmiş olur. Video fragmentimiz də var. Var mı orada mı? Bəli, bəli. Nəyinə bağlı? Həm də o Edinburgh'dakı insan. Edinburgh. Edinburgh olsun. Mən də oxuya bilmədim. Üzünü tuturam burada mənim yeməyimi yeyən insanlara kameranın arxasında. Mən sizə onu halal eləmirəm. Kim nə yersə, çünki mən onu saatlarla gözləmişəm. Canlı yayın başlayanda sifariş gəlib çatır. Onu dayandırın, o özü gəldi Bakıya çatdı. Ay qardaş, hə. Edinburgh'daki gəldi çatdı. Ümür xanım elə zarafatlar var. Möhtəşəm zarafatı, biz bunu gözləyirik. Bax, bax, bax. Bax, bax, bax. Bax, saat neçədir? Siz keyfəyin oynamamışsınız. Keyfəyin. Yox, qardaş. Ama siz dostu. Oraya qədər gedib çıxmış. Siz dostu, yedə adı görəm. Aleyküm əsəlam. Bu nə danışır? Az. Biraz problemdir, evdən çıxanda davə edirəsən. Şalvarın kantını düzmür mü ona görə? Ütünü düz qoymayıb ona görə. Bəli, növbəti xəbərimiz Ülvirə xanım. Demək, Belarusda çempionat keçiriləcək. Hələ də keçirdilər. Və Dinamo klubu oynayacaq. Kimdən oynayacaq? Hələ Heydər, kimdən oynayırlar bunlar? Yox, oynar olurlar. Sadəcə Belarusda çempionatında, bir dənə Avropada bir dənə o çempionat keçirilir. Deməli, Heydər qalsın, üstü qalsın, marketinizdə çalmayın, yox, yox, qalsın. Demək, nə edirlər? Bəli. Bilirsiniz ki, orada karantin pis oturmuşdun. Hə, pis oturmuşdun, narahat edirdim operatörü. Hə, demək, Belarusda karantin falan yoxdur, özünü təcrid də yoxdur. İnsanlar nə istəyir, onu da eləyir və onların ölkəsinə giriş-çıxış yoxdur təbii ki, çünki bütün qonşular sərhədlər bağlayıb qalıblar. Yoxdur. Gözümü çəkəm, bəli. Kimdənsən? Fuadla. Mədir. Mehribansız belə. Çox. Biz çox da ondan. Allah mehriban. Birinci dəfə avtobusa mindi, şofer qışqırdı biraz mehriban olun. O da budur. Acaba bilmir. İnanamıram. Mən bunu heç bilmirdim. Sübut nətər eləyə. Operator xoşuna gəlmir. Bəli. Yaxşı. Belarusda ən gülməli hadisədən danışdı toy olsun belişində. Ya düzdür, ən gülməliləri görmüşük YouTube-da. Bəlkə elələr var efirə getməyib. Xəbərdən danışır. Biri var deyir. Yox, heç bəlim daha biz qutardıq da. O da deyir. Çünki səni başı o sənin anava deyir. Orası da çox. O Elgiz gələndə onu deyərsən. Aynən. O möhtəşəm şeylər danışarsınız. Yox, yox, yox. Bu tamaşaçılar xahiş edirlər, yazırlar. Hanı yazırlar? Bir də şey qaqas çıxır ora deyir. Allah mən deyir dərdimdən deyir, heç nə yeyənməmişəm. Anası da yığır deyir ki, dünən babası gildə bir bulud aşıyıb. Bulut da, bulut da, bulut da, bu da. Nə var, bizə biraz danışın da, bizim uşaqlıq xatirəmiz deyə var. Nostalji anlar yaşadınız ya. Bəli, həqiqətən. Hatıra bilmirəm e belə. Bitti toy olsun. Orada neçə nəfər xoşbəxtliyinə şey olmuşsunuz, nail olmuşsunuz. Mən müsahibəyə gəlmişəm. Yox, yox, prosto da tamaşaçılar bizim qanunlar keçir. Ülvə xan, bu bizim verişdir yəni. Cavanların verişidir. Biz sual verir, siz cavab verirsiniz. Demirik ki, yəni siz yox, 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 Ülvə xan, Ülvə xan, şok, şok, şok. Verişi tərk elədi. Yox, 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 gedirəm, gedirəm. Əli Heydər, gəl otur. Yox. Tacirə gəl yerimi tut. Ya, ya, tacirə. Tazirə mənimlə gitsin. Bu, günorta mənə yazdın ki, gəl, hə, müsahibə verməyə gəlmişəm. Belə olur da. Belə olur. Yox, ayıb döyür sizə. Belə olur. Yox, biz sual verdik prosto. Ya, bu nədir? Valla getmək istəyirsə gedir. Ayıbdır. Susun 5 dəqiqə, görə hələ nə danışırıq. Ağım içəyə oturub burada. İkinci sual. Kəncə əfəncə, oradan at aşağı. Oradan at aşağı. Bax, soruş da Fuatdan. Gülməli anlar nə vaxt baş verir çəkilişində? Bizə cavab verək. Hər şeyi danışaq. Neynirəm ki mən? Amma bizə maraqlıdır. Bizə... Mən təklif edirəm ki, Rafael gəlsin bura, biz onunla özümüz danışarıq. Çağırıb indi. Yox, yox, indi çağırma. Nə edirəm, bu uşaq uşağın yanında Rafaelinə bir söhbət eləyən deyirik ki. Deyim, Rafael də uşaq uşağın yanına gəlmir, güya atfet edir. Hə, deyirəm ki. Bəli, əgər sıxılırsa növbət xəbərimizə keçək. Belarusda. Həyəcanın da oradan redaktor da xahiş edir, su gətirir. 2 ildir bu adam. Var mı orada su? Heç olmasa bu zarazalara qarşı mən oradan spirt gətirin, əlimə fıstırın. Zarazalar? Ay qız, bizə spirt heç kömək eləmirir. Bizi nə var, bu daraj deyilir. Eşdirsi qız, mən spirti spirt deyirəm. Qurban, sən oradan gətir də spirt. Bu de orada var. Hə, rejissorun yanındadır. Ay, yaxşı. Bizim rejissorumuz da var. Gətir qadamım, gətir.
Gətir, gətir. Bunlar mən. El vurma, el vurma, mən vuracağım şeylere. Burnunu vurmak istiyirdi. Biz zaraj jivet eləməliyik. Burada spirtliyin zahmet olmasın. Elim dəymişdi. Demek Belarus'da, Belarus'un bu Dinamo, hə? Dinamo'nun, Dinamo klubunun pərəst işgərləri. Pərəst işgərlərinin sayı artıq. Anikdot yazmıştı. Bəli, sizdəyim, valla. Həqiqətən. Dinamo klubunun pərəst işgərlərinin sayı artıb. Süper, həqiqətən. Nəyə görə? Nəyə görə? Onu bilmək istəyirəm. Çünki başqa komandalar olmamış. Bir dənə Dinamo oynayır. Nəyə oldu? Biz görürük. Bir sən yox. Bunu çıxacaq, bunu yiyor bu. Ona bak. Bəli. Əslində onlar bizim kimiyyətdə, yəni biz də oxumuşuq indi burada online yayında, onlar da orada. Yəni nəyə çıxış yolu tapmaq lazım? Məsəl üçün Əli... Çox sürət xəbərdir Əli Heydər. Məsəl üçün Əli Xan. Əli Xan məsəl üçün vaxtdaşırı canlı yayım açır, öz üçün danışır. Mən açırdım, mən indi tərk etdim ta. Hə, də bəsdir. Ta özü ulduz hiss eləyirdim, doğru. Əli Xan həmçin doğuşdan ulduzdur, maşallah. Doğuşda sən ulduz sənə. Bəli, mən də. Gör kimi nə olursan, biz sonradan gəlmək özümüz özümüzə yol açalım. Fərqimiz budur, Ülvirə xan. Sən doğulanda bütün ölkə səndən yazırdı. Durdu. Həmən uşaq idim deyə yalanma da. Yox, nə vaxt olub elə şey? Məndən heç kim yazmıyor. Sən yadıva gəlməz ki. Sən heç özün doğru. Mən cavanam da ona görə. Hə də, yadın ya yox idim deyəsən. Yox, yox idim deyəndə ki, 91-ci iləm. O da 90 neçə? 97. Mən birinci sinifə gedəndə. Müsahibə alırıq. Müsahibə alırsınız. Bəxtə sizdən alır. Ya, bu gizli bir şeydir, sirri məlumat. Bir bulu daşıyım şəmə, anam bildi. Sizin qıdını da var. Bir dənə bu Cardi B'nin... Cardi B deyə çox dibidir. Oxu, oxu, oxu. Ülvirə xan, belə olmaz suallarımızı cavablamırsınız. Ha, buyurun suallarınızı, eşidirəm. Çox gözəlsiniz. Bu sualdır, bu komplementariyadır. Bəli. Səsin necədə erosikçə qadıncasındadır. Bəli. Bu xanım üçün çağırım, Əmrə. Biraz kənarlaşdıq. Onlar gələn dəfə bizdən soruşasınız. Aşiyaya çıxdıq, xahiş edirəm, qayıdaq yenə. Haradaydı o xəbər, Ülvirə xanım? Nə bilim, bax da orada xəbərlərin içində tapacaqsan. Efimizin bitməyinə nə vaxtdır qalıbdır? Cardi B. Cardi B. Yuxarıdan aşağı sənə 8-ci. İşim gücüm saymaq Canım Murat Seri mətbəxtdə. Murat Seri? Murat Boz mətbəxtdə məharətli. Tanıyırsan onu? Hə. Sən canım. Yox. Bu Mələk xanım yazıq sənə neynəmişdi? Bu Kıvanç sənə neynəmişdi ki, sən onları tanımırdın? Mən tanımalıyam. Sən Stanley Kubrick'i tanırsan. Təbii ki tanıyıram. Bəli. 100%. Sən xahiş edirəm. Etatot Katorusu Şirak Özəfriyyəti müqazəyəmi də? Bir dəqiqə, bir dəqiqə. Bir dəqiq. Uyvirə xanım, çox istəyir. Bura Kıvanç gələndə demişdi ki, Əli xana mən avtograf vermək istəyirdim. Çünki görüşmədiniz. Verdi. Bunda zarafat olan hissəsi idi. Tanımalsan da, onu da oxu gəlsin. Bir dəqiqə, yenə itirdim o xəbəri. Mələk xanım məni yandırdı. Bəli. Deyim, Mələk xanım deyir. Bir dəqiqə, çox üzr istəyirəm. Mələk xanım. Mələk xanım demədim. Dedim, kimdir Mələk xanım? Təhkirə olmaz. Amma mətənəti tanıyırsan. Bir dənə o səsi ver ona. Danışsa, danışsın deyəcəm. Belə saxsın. Mətənət xanımı tanıyıram da. Mələk xanım. Bir dəqiqə. Bir dəqiqə. Tanımıram da. Bir dəqiqə. Murad Boz mətbəxtə məharətini göstərdi. Super. Yəqin yemək bişirərdi. Karantin günlərində dünyada yaşanan bütün məşhurlar mətbəx şovları nümayiş etdirir. Vav, video fragmentimiz də var, televizor göstərir. Bəli, Murad, filan sayt xəbər verir ki, mətbəxdə məharətini nümayiş etdirən məşhurlar sırasında Murad Boz da qoşulub. Evində xəmir yoğurub, lahmacunu hazırlayan Murad Boz, bişirdiyi lahmacunu sosial media hesabından canlı olaraq hər kəsə təqdim edib. Xəbər ilk dəfədir, görədən. Həqiqətən, bir türk olaraq o lahmacunu nətər pişirir? Fəxir, fəxir duyur. Nə yazıblar? Perin səhv edir, heç Perin də deyil, Perin yoxdur. Kimdir üçüncü qapçı? Juventus qapçısı. Perin deyil, Perin Cenoa'dadır icarədə. Gör ki, yəni səndən yaxşı bilir. Halbuki Milana balet eləyir. Aha. Oxuyayım yoxsa? Oxu gəlsin. WhatsApp-da qrupda kim nəsə yazışır? Hə, valla bu hürmət istəyirsə biz bunu qəbul edək. Nəyi? WhatsApp-da yazışmaq. Nəyi görsəniz fikir də verin. WhatsApp-a heç baxmıram ki. 500-də gəl 5. Ooo, başa işləyir. Ha? 500-də gəl 5. 17. Bəli, fikri bizdədir. Ayaqlarını göstərmək istəyən Dilarə. Hə?
Hansı Dilara? Kazımova. Başka Dilara olmayacak mənim. Təklif gəlsə nöqtə nöqtə. Müğənni Dilara Kazımova yenidən Avroviziya mahnı müsabiqəsində iştirak etmək üçün şərtlərindən və istəyindən danışıb. Əgər təklif gəlsə seçim turlarını keçməyəcəm. Artıq keçmək istəmirəm. Çünki 3 dəfə keçmişəm, məncə bəsdir. Yenidən keçsəm, qısa geyinəcəm, istəyirəm ki, ayaqlarımı göstərim. Çünki ilk dəfə gedəndə bağlı geyinmişdim. Nə fikriniz var bu barədə? 2 dəfə gedib. Çünki 3 dəfə keçmişəm. 3 dəfə. 3 dəfə keçib. Hə, bir dəfə gedib. Birinci dəfə gedəndə də bağlı gedib də. Hə. İndi ayaqlarını göstərmişdi. İndi ayaqlarını. Ondan əvvəl nə göstərmişdi? Bağlı getmişdi Ülvira xanım. Xahiş edirəm. Bağlı yəni tamamən mi? Tamamən. Yəni Dilara Kazımovanın bağlı anlayışı biraz fərqlidir, ona görə anlada bilmədim. Gəlin müzakirə edək. Bir dəfə deyəcəm. Çox xahiş edirəm. Əllərinizi belə eləyin. Bu məsələsi nədir? Bir dəqiqə zəng elə xahiş edirəm. Yığ qadanım, yığ. Yığ. Bətanət xanımı yığdınız? Yığır da hələ. Zəng çaldım. Telefon da yana bilmir. Bəzərat qoyan elə bu. Yığırsınız məndə. Siz danışın hələ. Görə götürəcək. Mətanətlə bir yerdə də götürürəm. Alo. Azavandan yığırlar. Salam eləyəm. Səsin aç. Çox sağ olun. Dilara xanım hal-hazırda canlı yayımdayıq. Ulvira xanım mən, bir də ki Fuad. Sizin xəbəriniz çıxdı qarşınıza. Zəhmət olmasa siz tamaşaçılar işdə bir dəqiqə qurum ki qoyuram söyüş söyməyin. Bir saniyə. Xəbəri oxuyum mu? Hə? Xəbəri? Hə, yox, xəbər nə idi? Xəbəri oxuyum istəyirsiniz. Bir saniyə xəbəri oxuyurlar. Bir zənə səs verin. Video call eləmirik. Yox, video call deyil. CBN TV yaz YouTube-da. Dilara xanım, hal-hazırda xəbəri oxuyuram, zəhmət olmasa qulaq asın. Ayaqlarımı yox, ayaqlarını göstərmək istəyən Dilara, təklif gəlsə 3 nöqtə. Müğənni Dilara Kazımova yenidən Avroviziya mahnı müsabiqəsində iştirak etmək üçün şərtlərindən və istəyindən danışıb. Əgər təklif gəlsə, seçim turlarını keçməyəcəm. Artıq keçmək istəmirəm. Çünki 3 dəfə keçmişəm, məncə bəsdir. Yenidən keçsəm, qısa geyinəcəm. İstəyirəm ki, ayaqlarımı göstərim. Çünki ilk dəfə gedəndə bağlı geyinmişdim. Bu düzgündürmü, Dilara xanım? Belə, yəni, dəqiq olmamışdı ki, mən demədim ki, mən ayaqlarımı göstərmək istəyirəm. Sadəcə dedim ki, növbəti dəfə keçsəm. Bəli. Mahnı olacaq fərqli, geyim olacaq fərqli. Bəli. İndir olacaq fərqli. Bəli. Ümumiyyətlə biz... Bəli, buyurun. Yəni, siz 3 dəfə getmişsiniz. Onda bu xəbərlər sizdən dəqiq bilir bu məlumatı. 3 dəfə keçmişsiniz. Eurovision. Eurovision. Seçim turlarını 3 dəfə. 3 dəfə keçmişsiniz. 3-cü dəfə keçdim və getdim. Bəli, möhtəşəm. Yəni, bu xəbəri sadəcə olaraq doğrulamaq istəyirik. Bu doğrudurmu, yəni bu müsahibə? Doğrudur. Bütün müsahibə bilmirəm, amma ancaq bu sözlər bəli düzdür. Bizdə bütün yoxdur, yəni elə oxuduğum sözlər var. Məncə düzgündür. Bu düzdür, bəli. Düzgür, amma yəni ən məqsəd deyildi ki, biz ancaq ayılarımızı açaq. Sadəcə məqsəd o dedi ki, fərqli mahnı, fərqli üslub və fərqli mən. Eşitdinizmi Ulvira xanım? İndi danışın. Ulvira xanım Qarayeva danışmaq istəyir. Ulvira xanım Qarayeva sizlərlə əlaqədə olmaq istəyir, buyurun danışın. Salam Dilara, necəsiz? Salam, yaxşıyam, çox sağ olun. Necəsiniz? Təşəkkürlər. Deyin də toy olsun verilişinin aparıcısı, deyin. Toy olsun verilişinin aparıcısı. Burada qaqili var bir dənə, deyir mənə yolda kim saxlayır, deyir mən qaqiliyəm, Tanıyamırlar çünki. Dilara, siz cəsarətli geyimlərlə seçilirsiniz də. Sizin yəni əvvəlki geyimləriniz necə idi, çoxmu fərq var? Əslində o qədər fərq yoxdur. Seçim turlarına əgər biz toxunduqsa, 2010-da biz Milkəndikisiz olaraq seçim turlarında iştirak edəndə biz orada da boyda da iştirak etmişdik. Yəni o qədər də açıq-saçıq deyil, məqsəd o deyildi də həmişə. Amma yenə də gözəl və məqsədə uyğun olanda biz çalışırıq, necə deyə bu, estetik olaraq göstərək. Ən çox da dekoltə? Gözləyə bilmərəm, çünki ancaq necə tərifləmin özümü indi. Keçdiyim ki, ancaq da qalitə deyil gözəl bizdə. Yox, dekoltə olur, yəni məncə hər şey olmalıdır. Əgər dəhtəşirsinizsə... Məncə ayaqlar açıq olursa dekoltə bağlı olmalıdır, dekoltə açıqdır da ayaqlar bağlı olmalıdır. Yəni bu dəfə ayaqlar açıq olacaqsa dekoltə bağlı olacaq. Bunu biləkdə, yəni santimetr haradansa Ulvira xanım, onu dəqiqləşdirək xahiş edirəm. Biz ona görə yığmışıq. Kişilər bezdəyə bizim söhbətimizdən Dilara. Dilara xanım, sevilirsiniz həqiqətən. Ən çox da qaqili. Çox özür istəyirəm. İstənilən halda siz gözəlsiniz. İstər dekoltədə, istər ayaqlar açıq. Sevilirsiniz. Həm olsun, gözəlsiniz. Çox sağ olun. Çox sağ olun. Sağ olun. Xanımlardan bunu işitmək daha da xoşdur mənim üçün, çünki... Oxu, ay. Belə.
Üreyim. CVN TV YouTube kanalında izleyebilirsiniz canlı yayın dedi onun. Ulvira Hanım öz üreye sözlerini dedi ve kadınlardan bu komplimenti eşitmeyi doğrudan da başka bir histi. Ben sizi çoklu çoklu kucaklayıram, bağrıma basıram. Var olun, özünüze karantinde yaxşı sevilir, bakın. Sevilir, sevilir. Sizin fanatınız var. Sözü olun. Öpürüm. Bütün fanatlara salam, sağ olun. Sağ olun, eşk olsun. Bəli. Aha, tam sürekli keçid alırız növbəti xəbərimizə. Kışkırır da. Hə, 20 yaş qadağası münasibətlərini bitirdi. Türkiyənin məşhur müğənnisi Aleyna Tilki və sevgilisi Kadir Güneş, Kadir Güneş ne deyir? Yollarını ayırıb. O deyir ki, mən rayona gedirəm. Belə adlara sataşanda siz kayıf tutursunuz da. Kadir Güneş kimdir? Yox, elə demədim. Dedim Kadir Güne. Yəni Kadir Güneş, Kadir Güneşdir. Ulvira xanım, oxumaq istəyirsinizsə buyurun oxuyun. Biri də oxuyur, fikirləşir. Fıdı, İskəndər, bir gün Ərlixan Rəcum. Nə var ki o adlarda? Əsr Azərbaycan kişisi adı. Okey, davam elə. Bəli. Yollarını ayırıblar. Pop ulduzu, yox, pop ulduz və iş adamı bir neçə gün bundan əvvəl münasibətini bitirmək qərarına gəlib. Cütlüyün ayrılma səbəbi Türkiyədən... Bir şey yok, valla haber okuyamazsın belirlerce, okuma. Birincisi, bu benden kız ne? Siri, Nihatus da bu yapışatı. Ayrılıflar. Yani Aleyna Tilki ile sevgilisi ayrılıb. Bu kadar. Sevgili yolculuğunda Siri de hiç olmasa sevgili. Benim sözümün canlı. Sebep tırsdı. Kız deyir ki, ben 20 yaştan küçüğüm, ona göre bayrağa çıkabilmirəm ve sevgilimle görüşebilmirəm. Aleyna Tilki deyir. Şu? Hı, yani ben doğulandan o kızın 18 yaşı var. Hı. Tanırsan da sen onu, hə? Mən follow eləyirəm, story-ləri reply eləyirəm. Hayatı boyu eləməzsin. Sən elə şey eləsən, elə bir səhif eləməzsin. Sən tanırsın. Fuad bəy, bugünkü vaxtımızı, dəyərli vaxtımızı... Bəli, sonlarımızı, verilişimizin sonlarına yaxınlaşırıq artıq. Ulvira xan, bugün dəvətimizi qəbul elədiniz. Bugün bizlə burada bir yerdə əziyyət çəkdiniz bizlə. Düz zəng elədiniz, götürmədilər. Biz zəng elədilər, zəng elədilər. Biz zəng elədik, götürdülər, dərdləşdik, hətta danışdıq. Güvərək məsə kömək eləyir. Mən danışırdım axı elə bil, Ulvira xanım. Əlixan bəy. Aha. Nə deyirdim axırıncı dəfə? Görsən, heç sənə qulaq asmırdım. Amma mən sənə qulaq asırdım. Deyirdim. Bu dəvətimizi qəbul elədiniz, gəldiniz, çox sağ olun. Sonda öz tamaşaçılarımıza nə ürək sözünüz varsa onu da deyin. Buyurun, sağollaşaq. Ürək sözlərim yoxdur, sağollaşaq. Hı, Ərxan? Ürək sözləri sizə deyəsən. Nəsə, bizdən işiniz var bir əsə. Belə işlər sonra. Dostlar, sağollaşırıq sizdən. Çox sağ olun ki, bizə baxırsınız, izləyirsiniz. Biz də bu karantin dövründə sizin üzərinizdə, biraz üzünüzdə, biraz gülüş yaratmaq istəyirik. İnanırıq ki, buna bir qədər də olsa nail olmuş oluruq. Yenidən bizi izləmədə qalın və sabah da tab bir üçüncü gündə bizi izləyin. Sağ olun. Ulvira xanım.